Hər vaxtınız xeyir. Ayın son həftənin ilk günündə xoş gördük. Bu həftədə problemlərinizə işıq salmaq üçün yola başlayırıq. Bu işığın mənbəyi isə təbii ki siz tamaşaçılarsınız. Daha dəqiq desək sizin verilişimizə olan müraciətləriniz. Problemə müraciət forması isə dəyişilməzdir. Poçt ünvanımıza sizi narahat edən, işıqlandırılmasını istədiyiniz problemləri məktub formasında göndərirsiniz. Məktubda şəxsi məlumatlarınız, ad soyadınız, mobil nömrəniz qeyd olunmalıdır. Ünvanımız isə Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221-dir. Bundan başqa qaynar nömrəmiz də xidmətinizdədir. 055 510 0202 nömrəsinə yalnız WhatsApp vasitəsilə problemlərinizi göndərə bilərsiniz. Müraciətiniz səs yazısı, mətin və ya video formatında ola bilər. İndi isə bugün işıqlandırdığımız sujetlərlə qısaca tanış olaq. Ramanada ferma sahibindən şikayətçi olan sakinlər. Saray qəsəbəsində təhlükə mənbəyi olan suvarma kanalı. Lənkəranın Vilvan kəndinin xarabalığa çevrilmiş həkim məntəqəsi. Abşeron rayon Saray qəsəbəsinin sakinləri problemə üst tutanlar sırasındadılar. Onlar çirkab suların yaratdığı antisanitariyadan şikayətçidirlər. Amma sakinlərin yeganə problemi kanalizasiya xəttinin mövcud olmaması deyil. Gəlin, ən yaxşısı sujeti izləyək. Burada yaşayan sakinlər hər an boğulmaq qorxusu ilə üz-üzədir. Söhbət Abşeron rayonu Saray qəsəbəsi Üzümçülük massivi adlanan ərazidən gedir. Samur Abşeron suvarma kanalının kənarlarının açıq olması qəsəbə sakinlərini hər an bu qorxu içində yaşamağa vadar edir. Səbəb isə sakinlərin gündəlik istifadə etdikləri yolun bu kanalın lap yaxınlığında yerləşməsidir. Saray qəsəbə sakinlərinin sözlərinə görə yağışlı günlərdə bu kanala düşmək an məsələsi olub. 4 yaşında uşaq düşmüşdü, boğulmuşdu. 1-2 il bundan əvvəl. Keçən ildə arvatla qızı gedirmiş, ayağı sürüşüb, düşüblər, boğulurdu, güzdən çıxartmışıq. Cəmaat hamısı qorxurdu, burada bağlı olmasa, hamısının uşağı var, hamısının nəvəsi var. Buradan keçən ildə sürüşür, əllə bir də yağış yağan kimi sürüşdü, düşdü ora. Qış ayı oldu, bura palçı olur. Yəni bu torpaq da qilinadır deyənə, istər-istəməz sürüşkənlik yaranır burada, qorxur uşaqlar yıxıla bilər. Uşaqdır, göndəririk məsələn dükkana çörək almağa, yəni fikrimiz qalır dalıca, yəni narahat olur ki, uşaq gec gəlir, istər-istəməz biz biraz həyəcan keçirir, stres keçirir, yəni uşaq niyə gec gəldi? Sakinlərin hər gün qarşılaşdıqları təhlükəli vəziyyət az imiş kimi, onlar həm də ərazidə olan kanalizasiya problemindən və onun yaratdığı antisanitariyadan şikayətçidirlər. Çirkab suların yaşayış evlərinin ətrafına dağılması sakinlərin çəkdikləri əziyyəti ikiyə qaldırır. Bu kanalizasiyanın iyindən vallah durmaq olmur. Yayda hələ indi sərin də belə olur. Yayda indi elə olur ki, burada durmaq olur. Xəstəlikdir, buranı birə bərpa eləsinlər, belə olmaz ki. Ağcaqanad elə olur, nə tər? Vallah evdə durmaq olmur ağcaqanaddan. Bu gördüyünüz qamışdan yer kanalizasiya xəttimizdir. Bu da il ərzində mütəmadi olaraq bir neçə dəfə tutulur. Və bunun tutulmanın qarşısı almaq üçün burada yaşayan adamlar öz büdcəsi hesabına pul yığırıq, ekskavatorla bu kanalizasiyanı astırıq. Deməli, elə olur ki, qış aylarında yağıntı suları da çox olur. Bu çirkab suyun səviyyəsi qalxır. Bu su da həyətlərə, zirzəmilərə dolur. Yəni bununla da hamı bütün insanlar burada əziyyət çəkir. Ərazidə mövcud olan illərdir həll yolunu tapmayan kanalizasiya problemi ilə bağlı Saray qəsəbə bələdiyyəsindən münasibət öyrənməyə çalışdıq. Kanalizasiya ilə bağlı Saray qəsəbəsində Azərsuyun layihəsinə əsasən, dövlət layihəsinə salınmışdı. 13 kilometrə yaxın əsaslı şəkildə yeni kanalizasiya xətti çəkilmişdir və bununla yanaşı bu işlər tamamlanandan sonra qəsəbə daxili bu bürük küçələrə də kanalizasiya xətti çəkilməsi layihədə var. İnşallah gələcək mərhələli şəkildə dövlət layihəsinə uyğun olaraq kanalizasiya xətti çəkiləcək qəsəbəmizdə. Qəsəbədən keçən Samur Abşeron suvarma kanalının mühafizəsi, ərazidə yaşayan sakinlərin qarşılaşdıqları təhlükəli vəziyyətlə bağlı Abşeron suvarma sistemləri idarəsinin baş mühəndisi Qəmbər Həsənov deyir ki, vaxtilə sakinlər kanala yaxın ərazidə qanunsuz olaraq məskunlaşıblar. Samur Abşeron suvarma kanalının mühafizəsinə gəlincə Qəmbər Həsənov bildirdi ki, ərazi 24 saat qurum tərəfindən qorunur və biz hər gün ərazidə oluruq. Vətəndaşlardan daha diqqətli olmağı və uşaqlarını kanala yaxın yerlərdən kənar saxlamağı xahiş edirik. Qəmbər Həsənov həmçinin ərazidə yaşayan vətəndaşlardan kanal ərazisinə zibil tullantıları tökməməyi xahiş etdi. Bildiyiniz kimi verilişimizdə yayımlanan sujetlərin operatoru olmaq imkanınız da var. Bunun üçün sizi narahat edən problemi video formatında qaynar nömrəmizə 055 510 0202 nömrəsinə göndərməlisiniz. Videonu telefonu üfüqi vəziyyətdə tutub çəkməyiniz xahiş olunur. Belə tamaşaçılardan biri Lənkəran rayon Vilvan kənd sakini Rəfail Maliyev belə də edib. Tamaşaçımızın göndərdiyi videonu və bizim məsələ ilə bağlı əldə etdiyimiz rəsmi cavabı izləyək.
Lənkəran rayonundan olan tamaşaçımız Rəfail Malıyev sakini olduğu Vilvan kənd həkim məntəqəsinin bərbad vəziyyətdə olmasından şikayətçidir. 6000 əhalinin ehtiyacı olan həkim məntəqəmiz uçurma təhlükəsində üzbəüzə qalıb. Dəfələrlə, yəni 2017-ci ildən bir günə kimi qapı qalmayıb açmışıq. Amma Lənkəran şəhər icra hakimiyyətinin bir neçə dəfə nümayəndələri yoxlamadan yoxlayıb. Fövqəladə Hallar Naziri tərəfindən yoxlanılıb, sərəncam verilib, amma əməl edən yoxdur. Bərbad halındadır. Bir dəqiqə bərbad halındadır. Uçurma təhlükəsindən üzbəüzə qalır. Buna heç kəs baxmır, heç kəs də qulaq asmır, heç bir kömək də edəmək istəmir. Biz sizdən xahiş edirik, bizə kömək göstərin. Çıxın. Biz kənd təsərrüfatıyla məşğul olanlarıq. Bizdə xəstələnən olur, əlin, ayağın kəsən olur, təzir qalxan olur, şəkəri qalxan olur, uşaq xəstələnir, qızması qalxır, heyvan vurmaq lazımdır. Bizim gözümüzün qabağında bu məntəqə uçulub gedir. Bizim ehtiyacımız çoxdur. Biz xəstəni Lənkəran Şəhər Mərkəzi Xəstəxanasına çatdırmaqdansa öldürə bilərik. Amma burada bizim kənddə həkim məntəqəsinə çatırsak onu xilas edirik. Qonşu 12 kəndin 10 minlərlə sakinlərinin də bizim məntəqəyə ehtiyacı var. Lənkəran Mərkəzi Rayon Xəstəxanasından məsələ ilə bağlı bildirilib ki, Vilvan kənd tip məntəqəsi Sovet dövründə tikilmiş binada yerləşir. Bu bina sırf tip müəssisəsi kimi inşa olunmayıb. Xəstələrə tibbi xidmət göstərilən otaqlarda mümkün şərait yaradılıb. Gələcəkdə Vilvan kənd tip məntəqəsinin yenidən tikilməsi planlaşdırılır. Ramana qəsəbəsində ferma sahibi ilə sakinlər arasında problem yaranıb. Sakinlər onların həyatını çətinləşdirən fermadan şikayətçidirlər. Əməkdaşımız İlkin Abbas deyilən ünvanda olub, sakinlərin şikayətini dinləyib. Gördüyünüz bu sakinlərin evlərinə getmək üçün məhəllə arası yolları olsa da, təəssüf ki, onlar həmin yoldan istifadə edə bilmirlər. Səbəbi isə həmin yolun ferma sahibi tərəfindən, belə demək olarsa, zəbt edilməsidir. Məhz buna görə, Ramana qəsəbəsi Süçülü Safxoza adlanan ərazidə yaşayan 100-dən çox sakin hər gün dar, ensiz küçələrdən keçmək məcburiyyətində qalır. 2016-cı ildən burada yaşayıram mən. Bizdə bugünkü gün bu yolumuz problemdir. Bir dənə maşın gəlib həyətə girə bilmir. Nəsə bir yangın olsa, heç bir pajarına gəlib bura girə bilməyəcək. Burada biz gələndə planda var idi ki, bu ferma söküləcək burdan. Amma 5 il keçir də üstündə, hələ də sökülür, yenə də sökülür. Bu küçələr hamısı düzünə çıxmalıdır, düz olmalıdır. Amma fakt bu ferma bir küçə, 1-2-3 dənə küçənin yolunu kəsib bu ferma. 3 dənə küçə, üçü də düz çıxmalıdır. Bax, burdan indi belə gedirik, burada kiminsə girdi. Sabah gəlib bu da tikəcək burada ev, ondan sonra bu yol bağlandı. Samolyotla gəlib düşməliyik bura biz. Ərazidə yaşayanlar deyir ki, xoşbəxtlikdən bu vaxta kimi məhəllədə hər hansı bir bədbəxt hadisə baş verməyib. Əgər fövqəladə vəziyyət yaranarsa, bu keçilməz yollardan sakinlərin harayına kim gələcək? Bax, bu hələ ki məlum deyil. Maşınlarımız keçə bilmir, yol darısı qaldı. Bizim əsas məsələ problemimiz budur.
bu firma bize yol versin sonrasında. Böyle maşın kesebilme. Allah olsa, sen burada bir pacar olsa, pacarını buradan kesebilmeyecekti. Yolcu samısı bağda görsün yol ne vaziyetlerdir. Sonrasında bizim talebimiz olduğu için bizim yolumuzu açsın, rahat çıxak gedek gələk yerimizə. Demək olar ki, mən burada 6-cı ildir burada yaşayıram. Bu 6 il ərzində nə gəlib bu fermanı söktürdülər. Yəni, mən deyə bilmərəm, məsəl üçün, bu ferma bu yola çıxıb, hara çıxıb, amma bu bizim yolumuzun üstündədir. Bunu bizə satan adam dedi ki, bu ferma söküləcək, sizin yolunuz düz olacaq. Sonra da bu evlərdə, bu sakinlər də gəldilər burada evdiklər. Yol oldu cəmi 2 metr yarım. Balaca maşın kesmir, böyük maşın ümumiyyətlə kesmir. Fermanın sakinlər üçün yaratdığı problemlər bitib tükənmək bilmir. Belə ki, fermadan ətrafa yayılan qoxu yay aylarında sakinlərin işini daha da dözülməz edir. Elə ərazidə çəkiliş apardığımız zaman ferma ərazisindən ətrafa yayılan xoşa gəlməz qoxu ciyərlərimizə doldu. Ferma bizə narahatçılıq edir. Sərmon yayı var, iyi qoxu milçəyindən dayanmaq olmur. Bu biri. İkincisi də qalanda bu küçəyə baxın. Burada nə bir dənə ambulans keçə bilmir, nə bir dənə yanğın söndürmə fövqəladə hallar gələ bilməz. Və yaxud da ki, durub bir köç olsun, bir şey olsun, bir dənə iri maşın keçə bilməz. İyi də olur, qoxu da olur, ağca milçəyi də olur. Amma ki, belə, nə onlar razılaşmır, nə də ki, torpağı satanlar razılaşmır ki, bizə burdan çoxumuzu biraz yol versinlər. Sakinlərin qarşılaşdıqları vəziyyət göz önündədir. Ferma sahibinin mövcud problemlə bağlı nə düşündüyünü öyrənmək üçün sakinlərlə birlikdə üz tutduq yaxınlıqda yerləşən ferma ərazisinə. Ferma ərazisi, ferma 65-ci ildən burada tikilib, sakinlər də 2015-də qanunsuz olaraq gəlib bu kənd təsərrüfat təyin. Amma deyirlər bizim qanunlu kağızımız var da. Varsa bir dənə göstərsin görə kənd təsərrüfat təyinatlı torpaqdan nə tərif tikiblər. Bura bu ferma 1965-ci ildə istifadəyə verilib. Torpağın təyinat kənd təsərrüfat təyinatlıdır. Burada tikinti olmaz. Yəni sakinlər həqiqətən sakinlər yox, əziyyət çəksin. Sakinlər əziyyət çəkib çox gözdə. Sakinlər qanunsuz iş görüblər. Başa düşürsən, burada qanunla olmaz tikinti. Təəssüf ki, qarşı tərəf də problemə öz pəncərəsindən baxdığı üçün bu sakinlərin haqlı etirazına səbəb oldu. Başa düşürsüz, siz də bizi başa düşün. Çünki heç olmasa bizə bir maşının yol verin ki, bizim qanunsuz deyil. Bənadır olur bu evlər qanunudur. Bizim o tərəf qanunsuz, bura qanunudur. Uzun sürən danışıqlardan sonra sakinlərlə ferma sahibi arasında az da olsa razılığa gəlmək mümkün oldu. Qonşularım mənə razılığa gəldilər ki, gedib şikayət eləyəcək ki, aidiyyatlı qurumlara. Məsələn, hələ yollarını axtaraq görə necə, hansı yollarla ara bu məsələn bu problemi aradan qaldıraq, bizə köməkli eləsinlər bu problemi. Bizə lazım ki, bizim yolumuzu versin, bizə başqa şey lazım deyil. Mübahisəli məsələ ilə bağlı Ramana qəsəbə icra nümayəndəliyi ilə əlaqə saxladıq. İcra nümayəndəliyindən sözü gedən problemə aydınlıq gətirdilər. Sözü gedən ərazi vaxtilə Abşeron rayonunun icarə torpaqları olmuşdur. Lakin sözü gedən ünvanda yolun dar olması sakinlərin haqqlı narazılığına səbəb olur. Bununla bağlı məhkəmə orqanlarına müraciət olunması tövsiyə olunur. Məhkəmə qərarı olduğu təqdirdə Sabunçuların İcra Hakimiyyətinin əməkdaşları tərəfindən hər bir köməklik göstəriləcəkdir. Belə çıxır ki, bu mübahisəli məsələnin hüquqi baxımından həll olunma ehtimalı var və ferma sahibindən şikayətçi olan sakinlərin məhkəməyə müraciət etməkdən başqa çarəsi qalmır. İnanırıq ki, məsələnin həlli tapıldıqdan sonra sakinlər rahat, geniş yollardan istifadə edib mənzil başına problemsiz çata biləcəklər. Vətən müharibəsi şəhidi 19 yaşlı Vüsal İsmailzadə, o Xocavənd istiqamətində gedən döyüşlərdə şəhid olub. Şəhidin dünyaya göz açdığı Buzovna qəsəbəsində adına bulaq açılıb. Həmin mərasimdən hazırlanmış süjeti təqdim edirik. 44 günlük vətən müharibəsi zamanı şəhidlik zirvəsinə ucalan Vüsal İsmailzadənin adına inşa edilən xatirə bulağının açılış mərasimi keçirilib. Şəhidin xatirəsi Bakının Xəzər rayonu Buzovna qəsəbəsi Albalıq massivi Məmməd Namazov küçəsi ünvanında əbədləşdirilib. Vüsal İsmailzadənin ailə üzvlərinin, döyüş yoldaşlarının və qazilərin, həmçinin ziyalıların da iştirak etdiyi açılış mərasimində onun xatirəsi qürurla anılıb. Qeyd edək ki, Bulaq məhəllə sakinləri Bəhruz Nurullayev, Vüqar Fərəcov və Əsəd Məmmədov tərəfindən salınıb. Vüsal bizim çox yaxın bir qardaşımız idi. Vətən uğrunda canım fəda elədi. Bugünkü gündə bu bulağın açılışında bu qədər sakinlər. Yəni başda Bəhruz əsas təşkilatçılığı Bəhruz eləyib, Əsəd, Vüqar, hamısına böyük təşəkkürümüzü bildiririk, minnətdarlığımızı bildiririk. Bütün əziyyəti olanların hamısının qarşısında baş əyirik, var olsunlar, Allah canların sağ eləsinlər. Yəni, bütün məhəlləmiz Vüsalla fəxr eləyir. Şəhid Vüsal qardaşımıza Allah rəhmət eləsin.
bütün şəhidlərin qarşısında baş əyirəm, anaların, ataların qarşısında baş əyirəm. Yaxşı belə bir övlad böyüdüblər, vətəninə layiqlərinə, prezidentinə layiqli bir övlad oldular. Allah şəhidlərimizə rəhmət eləsin. Allah şəhidimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Bu bulağın tikilişində, gedişində Bəhruz qardaşımız, Əsəd qardaşımız, Vüqar qardaşımızın da Allah canını sağ eləsin. Bu tək bir bulaq deyil, bir neçə dənə bulaq tikiblər. Allah razı olsun, birində bizim məhləmizdə tikdi. Vüsal İsmailzadə sentyabr ayının 27-sində vətən müharibəsi başlayanda əskər yoldaşları ilə birlikdə əvvəlcə Füzuli, Cəbrayıl və Zəngilan rayonlarının işğaldan azad olunmasında böyük şücaət və qəhrəmanlıq göstərib. Oktyabrın 22-sində isə o, Xocavənd istiqamətində gedən döyüşlərə qatılaraq əskər yoldaşları ilə birlikdə raket atəşinə tutulur və yaralanır. Maşın yaralıları aparmağa gələndə Vüsal əskər yoldaşlarının maşına mindirilməsində köməklik göstərir. Ona özünün də maşına minməsini təklif etsələr də, Vüsal onun daha çox yardıma ehtiyacı var deyərək öz yerinə digər əskəri mindirir və növbəti kömək üçün maşının gəlməsini yaralı dostlarını tək qoymamağı seçir. Yaralı halda çoxlu qan itirdiyindən Vüsal növbəti maşınla hərbi hospitala çatdırılana dək şəhidlik zirvəsinə ucalır. Oktyabrın 17-si 19 yaşına yenicə qədəm qoyan Vüsal cəmi 3 gündən sonra oktyabrın 21-i şəhadətə qovuşur. Vüsal İsmailzadə vətən uğrunda və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Yox, əslində o hər dəfə müharibədən zəng eləyəndə elə bizə, əksinə bizə elə o qədər ruhi yüksəkliyi verirdi oradan zəng eləyəndə. Həmişə dedi ki, ana, sən sevin ki, biz torpaqları alalı gedirik. Yəni o qədər fəxr eləyirdi, hər dəfə hər bir torpaq alınanda zəng eləyirdi, deyirdi, ana, artıq Cəbrayılı keçmişik, indi Zəngilanda yox. Son döyüşlərdə Xocavənd uğrunda döyüşlərdə şəhid olub. Yəni o qədər fəxr edirdi ki, də əskər idi, əskərlikdən elə bir onu cəbhəyə getdi. Elə 27-sindən müharibədə idi. Fəxr edirdi, həmişə deyirdi ki, ana sən sevin, sevin, ağlama yenən. Sevin ki, biz torpaqlarımızı azad edirik, alırıq. Təbii ki, heç bir bacı istəməz ki, şəhid bacısı olsun, qardaşı yanında olmasın. Amma mən bugünkü gün bütün qardaşlarımla tək Vüsalımla yox, bütün şəhid qardaşlarımla fəxr edirəm. Mənim belə qardaşlarım var. Öz qardaşımı itirdim, amma neçə qardaş qazandım özümə. Allah şəhidlərimizə rəhmət eləsin, Allah Vüsalına da rəhmət eləsin. Bulağın burada qoyulmasını çox mən yüksək qiymətləndirirəm. Çünki Vüsalın burada çoxlu sinif yoldaşları var, çoxlu yoldaşları var. O, həm şey yoldaşları ilə ünsiyyətdə idi, yoldaşları da onu çox istəyirdi. Allah rəhmət eləsin cəmi şəhidlərə, Allah şəfa versin qazilərimizə, vətənimiz sağ olsun. Çox belə yaxşı uşaq idi, xarakterçən, həqiqətən çox mehriban uşaq idi. Amma ki, dərslərdə biraz zəiflik göstərirdi. Tarix dərsində mən məcbur eləyirdim onu ki, Vüsal, heç olmasa dərsi öyrənmirsənsə, müəyyən qədər xronologiya öyrən, o illəri, hadisələri öyrən, gəl lövhədə yaz. O da həmişə gəlib yazırdı 8 dənə, 10 dənə xronologiya. Orada mütləq öz ad gününü yazırdı, doğum təvəllüdünü yazırdı. Uşaqlar gülürdülər. Mən də deyirdim ki, niyə öz ad gününü yazırsan axı? Bu nəyə lazımdır? Deyir ki, müəllim, mənim də ad günüm elə mənim üçün tarixdir də, bir tarixdir. Həqiqətən də bax tarixdir. Bax indi orada Vüsalımızın ad günü də var, şəhadət günü də var. Allah bütün şəhidlərimizə, cəmi şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Valla onların timsalında, onların sayəsində biz öz torpaqlarımıza qovuşmuşuq. Biz azad sürətdə yaşayırıq, sevinirik ki, bizim torpaqlarımız əlimizdədir. Qarabağı geri qaytara bilmişik. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Qeyd edək ki, Vüsal İsmailzadə Xəzər rayonunun Buzovna qəsəbəsi Albalıq massivində elə evlərinə yaxın ərazidə yerləşən 322 nömrəli tam orta məktəbdə düz 11 il ərzində təhsil alıb. Bugün Vüsalın anası Lalə xanım İsmailzadə sözü gedən məktəbdə rus dili fənnindən dərs deyir. İndi İsmailzadələr ailəsinin tək arzusu, amalı var. Onlar Vüsalın adını yaşatmaq, oxuduğu orta məktəbə onun adının verilməsini diləyirlər.
Çatdıqca vətənim elim nəzərə Təbiyyətdə mənə heyran göründü, heyran göründü Allah rəhmət eləsin. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemi poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.